Herkese salam əziz dostlar, bugün sizinlə After Effects proqramının ən işinizə yarayacaq 5 effektini birlikdə incələyəcəyik. Və beləcə, ilk favori effektimiz Saber effektidir. Bir sıra Star Wars, Doctor Strong və s. kimi filmlərdə istifadə olunan Saber effekti çox işinizə yarayacağına əminəm. Bunun üçün sadəcə After Effects proqramına Saber pluginini indirməniz kifayət edər. Və dördüncü effektimiz isə parallax üst-üstə görüntü effektidir. Bu effektdən yararlanmaq üçün bir neçə rəsmi kəsib birləşdirmək, sonra CC lens effektindən və 3D kameradan istifadə etməniz lazımdır. Və gəldik 3-cü effektimizə. 3-cü effektimiz isə S-Warp effektidir. Bu effekt ilə bir görüntünü dairəvi formasında çoxaldaraq maraqlı bir görüntü əldə edə bilərsiniz. İkinci favori effektimiz isə Magic Bullet effektidir. Hər videoda işinizə yarayacağına əminəm. Bunun üçün sadəcə videonuzu After Effects proqramına atıb, sonra effekt bölümündən Magic Bullet look seçimini etməniz kifayətdir. Və sonuncu effektimiz. Sonuncu effektimiz Remove Grain-dir. Bu effekt ilə solğun pikselli görüntülərinizi yaxşılaşdıra, yəni HD halına gətirə bilərsiniz.
Və bu qədər əziz dostlar, ümidvaram ki, videom xoşunuza gəldi. Əgər videom xoşunuza gəldisə, aşağıdakı bəyan butonuna basıb və kanalıma abunə olmaqla mənə dəstək ola bilərsiniz. Hələlik əziz dostlar, sağlıqla qalın, inşallah.